Laçın Suvarma Sistemləri İdarəsi 1990-cı ildə Ağcabədi rayonu Taxta Körpə ərazisində fəaliyyətə başlayıb. İdarənin məqsədi Laçın rayonu ərazisində suvarılan torpaq sahələrinə xidmət etməkdir. Rayonda ümumilikdə 12600 hektar sahədə təsərrüfat bitkiləri əkilib ki, həmin bitkilərə taxıl, arpa, bostan, tərəvəz məhsulları aiddir. Laçın rayonunun ərazisi relyefi müxtəlif olduğu üçün iki mənbədən suvarma suyu ilə təmin olunur. Biri mexaniki üsulla, nasoslar vasitəsilə Kür çayından, biri Qarqar çay, Qarabağlaçın qayığı kanalı vasitəsilə öz axımı ilə suvarılır. Öz axımı ilə Qarqar çaydan götürülən su 4600 hektara xidmət edir. Mexaniki üsulla 15 nasos stansiya vasitəsi ilə 8000 hektar biz suvarma suyu ilə təmin edirik. Vaxtı-vaxtında nasos stansiyalarımız işlək vəziyyətində olur. Kür çayında suyun səviyyəsinin aşağı düşməsinə baxmayaraq, əvvəlcədən görülən tədbirlər nəticəsində suvarma suyu ilə bağlı heç bir çətinlik yaranmayıb. İdarənin balansında olan kanalların üzərində 125 ədəd hidrotehniki qurğu var ki, həmin qurğularda da cari təmir işləri görülüb. Bu il rayon ərazisində əkilən əksər taxıl sahələrində artıq biçin yekunlaşıb. Biçilən sahələrdə təkrar əkin əkilib. Bu il də ikinci növbə olaraq dar əkmişəm növbəli əkin kimi. Bu da yaxşıdır. İndi gördüyümüz kimi pitefdir. Nəticə elə bildən kimi yaxşı olacaq. Yemləməsini vaxtında aparıram. Suyu vaxtı-vaxtında üstünlədir. Nə vaxt istəsəm də su tələb olunan vaxtı sulara bilirəm yerimə. 50 sentinerlə götürdüm bu il buğdanı. Elə cuman eləyirəm ki, darı da öz sentinerin verəcəkdir. Hazırda Laçın Suvarma Sistemləri İdarəsinin balansındakı 15 nasos stansiyalarının hamısı fasiləsiz işləyir. Vaxtaşırı təmir işlərinin aparılması nəticəsində əhali vaxtı-vaxtında su ilə təmin olunur. Laçın rayon Suvarma Sistemləri İdarəsinin balansında 347 kilometr kanal vardır. Bundan 16 kilometri beton üzülüklü, 4 kilometri dəmir beton konstruksiyalı turba provod, qalan hissəsi isə torpaq məzaralı kanallardır. Həmin torpaq məzaralı kanallar vaxtı-vaxtında lildən təmizlənir. Cari ildə 80 kilometr biz lildən təmizləmə işləri qrafik vasitəsilə mütəmadi təmizləyirik. Qeyd edək ki, Laçın Suvarma Sistemləri İdarəsi tərəfindən rayonun 23 obalığı suvarma suyu ilə tam təmin olunur.